Denerek ben o siparişli oyunları hiçbir tükenmek bilmiyor. Ben niye taksi vermeliyim? Ben niye cermi vermeliyim? Niye mesleğe zararlı polis görmesi benim evime polis baskını ediyor? Neye göre? Evime polis baskını ediyor. Polisler ben özür istemeliyim. Polis benden özür istemelidir. Elə diğer hareketlere göre yukarı insansın özür istemelidir. Bugün vətəndaş Ceyran Rəhbərli Ədliyyə Nazirliyi qarşısında tək adamlıq etiraz aksiyası keçirib. O bildirir ki, Siyazan Şəhəri İnteqrasiya Təlimli İnternat Tipli Gimnaziyada müvəqqəti olaraq direktor səlahiyyətlərini yerinə yetirən Anürə Dadaşova tərəfindən işdən çıxarılıb. Vətəndaşın sözlərinə görə Siyazan rayon məhkəməsində o işdən çıxarılmasına səbəb göstərilən ittihamların yanlış olduğunu sübuta yetirib. Lakin hələ də işlə təmin edilmir. Təfərrüatlar video reportajda. Özüm Siyazan şəhərindən gəlmişəm. Rəhbəri Ceyran Əvəzqızı. Siyazan şəhəri İnteqrasiya Təlimi İnternat Tipli Gimnaziyada 30 ilə yaxındır müəllim işləmişəm. Və qüvvəyə minməmiş Siyazan rayon polis şöbəsinin qərarı ilə həmin məktəbin müvəqqəti direktor səlahiyyətlərini müvəqqəti olaraq icra edən Aynurə Dadaşova tərəfindən sifarişli polis qərarı əsasında işdən atılmışam. Və məni susturmaq üçün Aynurə Dadaşova böhtan kampaniyalarını davam etdirir. Mən ona qarşı onun qanunsuzluğunu ifşa etmək üçün rəsmi orqanlara və yuxarı instansiyalara, Prezident İlham Əliyevdə tutmuş bütün digər instansiyalara, onun təhsil naziri başda olmaqla elədiyim rəsmi şikayətlərimə baxmayaraq, Aynurə Dadaşova mənə böhtan kampaniyası davam etdirərək, dərs saatlarımı əlimdən almaqla, həm də qüvvəyə minməmiş polis qərarı ilə qərəzi şəkildə məni işdən azad etmişdir. Məni İnzibati Xətalar Məcəlləsi 157-ci maddəsi ilə ittiham edərək qüvvəyə minməmiş mənim Siyazan rayon polis şöbəsi qərarını əlimə almadan məni işdən çıxartmışdır. Artıq həmin qərar 157 İnzibati Xətalar Məcəlləsi Siyazan rayon polis şöbəsi tərəfindən xitam verilir. Qərar qanunlu qüvvəsini alıb, Həmkarlar İttifaqı, Məktəbin Həmkarlar İttifaqı, Tağı Abbasov, sifarişli Aynurə Dadaşovanın sifarişli qərarı ilə həmkarlar iclası ənənəvi şəkildə pandemiyanın sərt vaxtlarında tədrisin dayandığı bir vaxtda, kütləvi tədbirlərin dayandığı bir vaxtda iclas keçirərək 13 dəfə iclas keçirib, 2 dəfə əsaslandırmışam, nəyə görə gəlməmişəm, rəsmi itirazımı bildirmişəm. Bir dəfə ştansın mövzusu Tağ Abbasov ərizə yazıb, məktub göndərib. Onda da bildirmişəm, məsələ gündəlik detallar mənə aid deyil, aydın deyil. Yenidən rəsmi itiraz olar bildirəndən sonra dedim, səhhətim pisləşib gələ bilməyəcəm. Üçüncü mənə iclası rəsmi qərarı göndərəndə mənə ki, iclasa gəl. O iclasa rəsmi göndəriş mənə mənim işimə xitam verildəndən sonra Aynurə Dadaşova məktubu göndərdi. Aynurə Dadaşovanın öz başınalıqlarına məktəbdə təhsil islahatları adı altında çıxartdığı qərəzli qanunsuz oyunlarına görə son qoymaq üçün təhsil nazirinə etdiyi müraciətlər və digər rəsmi orqanlara etdiyi müraciətlərə görə Aynurə Dadaşova bu oyuna əl atmışdır. Məni şərəf ləyaqətin müdafiəsinə də verib. Orada da sifarişli oyunlar getdi. Təhsildə göstərdiyi özbaşınalılar, qanunsuzluqlar, keyfiyyətdə, təlimdə, yeyincidə, məktəb yatılı məktəbdir. Həm yataqxanası, həm yemaqxanadan ibarət olan məktəbdir. Məktəbdə özündə baş verən onun hərəkətlərinə, müəllim etikasına yaraşmayan hərəkətlərinə qarşı etiraz etdiyim üçün mənə böhtan kampaniyalarını davam etdirmək məqsədi görülmüşdür Aynurə Dadaşova və məni işdən qanunsuz olaraq çıxartmışdır. Həmin o qanunsuz olaraq çıxartdığı qərarı mən artıq təsdiq eləmişəm ki, bəli, iş qanunsuzdur, həmkarların qərarı, Tağ Abbasov, bax iş fəaliyyətinə, Abbasov soyadı ilə qeyd eləmişdir. Orada 5 müəllimin imzası var. 30-a yaxın pedagoji kollektiv var məktəbdə. 30-a yaxın işçidən 5 nəfərin imzası var. Baxın, iş fəaliyyəti Tağ Abbasov gör nədən ibarətdir. Bir şey ki, öz adını, soyadını düzgün yaza bilməyən bir işçi, o 20-20-yə yaxın diagnostik qiymətləndirmədə bal toplayanın iş fəaliyyəti ancaq bu ola bilər. Baxın, Abbasov qərarda verilir. Baxın, yox gələcəyəm, bir dəqiqə. Bu qadın Aynurə Dadaşova mənim həyatıma, şəxsi həyatıma da müdaxilə etməkdən əl çəkmir. Baxın, Abbasov,
İcrasın ki artık bir dəqiqə həmin qədirli tərəhanə 3 dəfər müəllimin burada imzası Aynura da Daşovanın 9 dəfər müəllimlərin imzası olduğu halda 6 nəfər imzası içib Bəylər Ələkbərov sifarişli əsaslarla məhkəməni idarə edir. Xahiş edirəm Siyəzər rayon məhkəməsi Bəylər Ələkbərov haqqında ciddi ölçü götürəsin. 3 dəfə iclas keçirilib. Dekabrın 20-si. Bir dəqiqə. Bəylər Ələkbərov sifarişli oyunların son qoyma lazımdır. Absurd qayda polisi məhkəməsində tümən mənadır. İnsan təbii 2017-də. Nətvən Mələz sifarişli oyunları son qoyma lazımdır. Eyşan Əvəliyev, Ali Bəkim, Doğru Havada sifarişli oyunları son qoyma lazımdır. Şərəvləyə qədər nə gəlmə verəcək. Nə üzü istəyəcək. Avropa Şurasına gedəcək iş. Həm dişə bəmpan təmin olunsun. Ay Bəylər Ələkbərov sifarişli oyunlarına son qoyulsun. Bəylər Ələkbərov, xahiş edim, yanvar ayının 19-u növbəti proses olacaq. Onu canlı yayında izləmək üçün Fikrət Məmmədova səslənirəm. Ədliyyə Naziri, Məhkəmə Şurası Cavid Hüseynova səslənirəm. Cavid Hüseynov cənabları, sizə də məktub göndərmişəm dəfələrlə. İşə nəzarət eləmək üçün. Ədliyyə Naziri Fikrət Məmmədov. Siz məhkəmənin canlı yayına getirməsini istəyirsiniz. Canlı yayımı izləsinlər. 3 dəfə proses olub. 3 dəfə proses. Dekabrın 20-si, dekabrın 22-si, yanvar ayının 12-si sifarişli əsaslar arasında məhkəmə prosesi olur. Hamısını ifşa eləmişəm Aynura Dadaşova. Üzbəüz tetotet. Aynura Dadaşova ifşa eləmişəm qanunsuz əməllərini. Aynura Dadaşova 3 dəfə məhkəmə. Məhkəmə prosesində qəssə yayınır. Müəlliməsiniz? Mənim göstərdiyim sübutlardan qaçmaq üçün qəssə yayınır. Məhkəməyə bildiriş. Mən vəsadət vermişəm jurnalistlərin məhkəmə media şəffaf aparılması üçün. Vəsadətimi təmin edə bilməyilər Ələkbərov. Tarlan basın bildiriş göndərmədi, tələb eləmişəm. Göndərib tarlan basın bilərək də şüurlu surətlə məhkəmədə yayınır. Qəbulla bağlı müraciət edirsiniz. Eləyirəm, bəylər Ələkbərov. Xahiş edirəm, Ədliyyə Naziri Fikrət Məmmədov. O kameraları araşdırsın. 3 dəfə məhkəmə proseslərini, olmuş məhkəmə prosesi, dekabrın 20-si. Dekabrın 22-si saat 16:00-da, yanvar ayın 12-si saat 16:00-da kameralar əlimizin altında. Nə yaxşı, məktəbdə müəllimlər, müəllimləri bir səhvini tutan kimi tez cəzalandırsın. Bəs direktorların müəllimlərə maddi mənəvi şiddət göstərməsini, niyə onları, bəs onlara niyə baxmırsınız, niyə araşdırmırsınız? Bəs Təhsil Naziri hara baxır? Emin Əmrullayev 23 iyulda 2021-ci ilə sizin qəbulunuzda olanda mənə söz, nə söz vermişsiniz? Güya uşaq döymüşsünüz, mənə demişsiniz. İndi baxın, o güya uşaq döymə ləğv oldu. Mənim haqlı olduğum sübut oldu. Təsdiq eləyə bilmədilər, mən təsdiq eləmişəm. Haqlı sübut olduğumu bildirmişəm. Hətta Emin Əmrullayev bildirmişdir ki, siz haqlı olsanız, ona Təhsil Naziri adına və şəxsən öz adımdan müvafiq tədbirlər cəza veriləcək, tədbirlər qalacaq. İndi verin cəzanızı. Niyə gözləyirsiniz məhkəmənin qərarını? Çünki məni uşaq döymədi iddiam olur. O da sübut olunmadı. Həmkarların qərarı da qanunsuz oldu, sübut olundu. Bu adam üç dəfə həmkarlar icrasını ənənəvi sulh keçirdiyinə görə Fadil Şərifdə Təhsil Naziri tərəfindən töhmət alır. 7 iyul 2021-ci il tarixində Təhsil Naziri tərəfindən ifşa olunur, töhmət alır. Onun Təhsil Naziri, dırnaqarası müdafiə vəzifəli şəxslər, bütün instansiyaların onun dırnaqarası vəzifəli şəxslər müdafiə edir. Bəylər Ələkbərov sifarişli oyunları bitmir, tükənmək bilmir. Mən niyə təqsir verməliyəm, mən niyə cərimə verməliyəm, niyə mən Siyəcər ayı polis şöbəsi mənim evimə polis baskını edir. Nəyə görə? Evimə polis baskını edir, polislər mən üzr istəməliyəm, polis məndən üzr istəməlidir. Elə deyə hərəkətlərə görə yuxarı instansiyalar üzrünü istəməlidir. Avropa Şurasına can gedəcəyəm. Niyə baskın eləyib? Qanunsuz order siz məni məcbur surətdə zorla maşına basıb ailə üzvlərini övündükdə 157-ni vermək istəyib. Qanunsuz olur, burada edilməmiş qərarla. Bir dəfə həmin qərarı baş prokurorluqda Elçin Məmmədov ləğv eləyib. 22 aprel qərarla Ramin Əliyevin hələ elədiyi rəsmi şəhərin cavabı yoxdur. Baş prokurorluq mənə cavab vermir polis baskınına. Hər kim bu qərarlardan hələ də cavab vermir. Gözlər kim kimi? Onlar istəyirlər ki, öz işçilərini nəsə cəza versinlər.
Gördüler, el çekmirəm, işi xitama verdiler. Özlerini burnunu qaramadan. Harada görünür? Azərbaycanda görünür ki, bir polis işçisi haklı, haksız olduğu halda ceza alsın. Haklı vətəndaş, vətəndaş haklı olduğu halda polis ceza almır. Heç bir yuxarı instansiya anırda da şəkildə tədbir görmür. Təhsil nazirə tələb edirəm. Ta ki İlham Əliyev mənə cavab verməsə, ta ki İlham Əliyev mənə Ali Məhkəmənin yardım İlham Əliyevdir. Ali Məhkəmə, Ali Başkomandan mənə rəsmi şikayətlərimə rəsmi cavab verməsə, mən şikayətimlə geri dönməyəcəm. Xahiş edirəm, yanvar ayının 19-u Dəyənər Ərəkbə Sifarişli oyunlarını son qoyub, yekun ədalətli qərar çıxmanı Fikrət Məmbədovdan xahiş edirəm. Məhkəmə Şurası Cavus Sinirli xahiş edirəm, tədbir görsün. Emin Əmrullayev, gətirdiyim yoxlama təhsil naziri tərəfindən etiraz etdiyim aksiya eləmişim təhsil naziri tərəfindən fevral ayının 14-də 2020-ci ildə. Hara o xidməti yoxlamanın qərarı? Mənə qəbul ediniz ki, verəcəyim, göndərməyim, mən göndərəcəyim. 2 il keçir yoxlamanın qərarı mənə verilmir. Aydın, artıq məlum etsin, mən haqlıyam. Orada bütün qanunsuzluqlar aşkar olunur. Mənə də o qərarı verməyə çəkinirlər. Rəhbərin nə fikirət və nədir o rəhbərin? Şəxsən Beyləz Ələkbərovun sifarişi oynasın. Bu hakim, bu hakim, bir dəqiqə, bu hakim istəyir. Bu hakim istəyir. Sifarişin varsa yaxın gəl, ehtiyat tələbin yerini yetmədir. Sifarişin yoxdur, sifarişin yoxdur, çəkin qırağa. Qəbul şöbəsi kimdir, kim qəbul edəcək? Qəbul şöbəsi rəis mənəm. Vətəndaşın bir müraciətinin məzmununu öyrənək, ora uyğun da qəbulumuzu təşkil eləyəcəyik. Gəlin. 30 min yaxın dövlətə can qoymuşam. Şələrlə xidmət eləmişəm. Mən haqlı olduğum halda, bəylərəkə qarşı dərəmi sifarişləri verilmişəm. Bu adamın Ali Məhkəmədə 2019-cu 3 sənə qərar ləğv oldu. Bu necə sifarişli oyun oynayır ki? Sifarişli oyun oynayır ki? Bu hələ də yenə də rus stolda qalır. Bəli. Gəlin içəri. Bu belə məsələdə sizdə həll olunmur ki, gəlin biz öyrənək. Aydın Ədədaş, o məhkəmə prosesində tətadan ifşa eləmişəm. Ədliyyə Nazirinin qarşısında bu adam bir neçə dəfə mütəmadi olaraq aksiyalar keçiribdir. Bugünə kimi bu vətəndaşın problemi niyə həll olunmur vəzi? Bir dəfədir mən burada görürəm. Yox, ki bir neçə dəfə gəlmişəm. Xahiş edirəm, mənim ikiyat təmin olsun, təmin olsun. Beylər Ələkbərin sifarişli oyunlarına son qoyulsun. Gəl içəridə danış. Bəsirin, sifarişli əsasın şirə hakim. Siyəzər ayı məhkəməsində azad məhkəmə yoxdur. Ancaq sifarişli məhkəmə. Onu ləğv etsinlər, yazsınlar sifarişli məhkəmə. Beylər Ələkbərin sifarişli əsasını məhkəmə ikiyat tələblərini qəbul edirəm. Kimin sifarişi varsa yaxına gəlsin, kimin sifarişi yoxsa ölsün, canı kisir çəkilsin.